YouTube kanalımın izləyiciləri, magistral yolla arası 30 metrdir. Paket kupçalı evdir. Zabratda. Düz yolun qırağında. Həyətində də əlavə bir otaqlı ev var. Girişi bu tərəfdəndir. Darvazanın yanında bu tərəfə qapı qoyulub. Отдельный. 250 manata kirayə verilib. Bir otaqdır, hamam, tualeti zadı hamısı bir yerdə. Öz yerində də, yəni girişi, çıxışı отдельный. Baxın, bax bu gördüyünüz mansarlı evdir. 5 otaq. 1 ilə 2-nin arası beton, monolitdir. Həyətində görürsüz növbənöv meyvə ağacları var. Evin arxasına keçmək üçün evin sağ tərəfindən yer saxlanılıb. Orada polkalar var. Bankazad yığılıb oralara. Keçək evin içində göstərim sizə. Bura koridordur. Gördüyünüz kimi. Böyük bir koridoru var. Koridordan gəlirik bura. Bura zalıdır. Zalında 2 dənə pəncərəsi var. Buradan çıxaq. Gəlirik bura. Bura evin hamam tualetidir. Baxın dostlar. Hamam tualeti. Gəldik bura. Burada bir yataq otağıdır. Birinci mərtəbənin yataq otağı. Burada da mətbəx. Deməli dostlar, söhbət nədir? Birinci mərtəbədə bir zal, bir yataq otağı, hamam, tualet, kuxuna var. Çıxırıq ikinci mərtəbəni də göstərim sizə. Dostlar, yenə deyirəm, bir ilə ikinci mərtəbənin arası beton monolitdir. Birinci balkonu göstərim sizə. Baxın dostlar, böyük bir balkonu var. Gəldik bura. Koridor geniş, geniş koridoru var. Burada bir yataq otağı. Baxın. Burada ikinci yataq otağı. Baxın. İkinci yataq otağıdır. Pəncərəsi də var. Şeylə bağlanıb da. Bu nə deyirlər buna? Pərdə var, çıx çıx eləyirsən. Bax belə. Deməli dostlar, koridoru buradan da göstərim sizə. İkinci mərtəbədə nədir? 1, 2, 3 dənə yataq otağı var. Bir dənə də hamam tualet. Baxın, burada da bir dənə yataq otağı. Belə. Dostlar, 3 sot yarımın içində paket kupçalı 5 otaq. Əlavə olaraq da həyətində отдельный evi var. 129 min manata satılır. Nağd alıcılara qiymətli endirim olunacaq dostlar. Zabrat qəsəbəsində magistral yolla arası 30 metr. Zəng eləyərsiniz dostlarım. İnşallah yaxşı olar. YouTube kanalıma da abunə olun. Baxın evdə bax bu отдельныйdir girişi. Burada da nə meyvə ağacları desəz, dostlar görürsüz, hamısı var. Manqanisi də var. O tərəfə apar, bu tərəfə apar, təkərlikli. Baxın bax. Evə bir də baxın necədir. Baxın. Çox gözəldir. Özünə tikilidir, şəxsi tikilidir dostlar. Yəni çox super evdir də yəni. Çox super evdir, əla evdir. Baxın. Ətraflı göstərim. Belə bir evdir.